Mən bütün hərbi atalarına, öz övladlarının sağ-salamat evlərinə dönməyən istəyərəm. Bütün şəhid ailələrinə baş sağlığı verirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onlar bizim başımızın ucalığıdır. Onlar bizim qəlbimizdədir. Əbədi həmişə onlara dualarımız oxuyuruq. Mən Novruzov Yunus Cəlaloğlu, Xankəndi Kərcan qəsəbəsində 1960-cı ildə anadan olmuşum. Məcburi köçkün olaraq Naftalana gəlmişik. Oradan da köçmüşük Ağcakəndə 2004-cü ildə bu qəsəbədə yaşayırıq. Bax, müharibə başladı ayəsi 27 sentyabrdan. Sizin oğlunuzun bir dənə videosu da çıxıbdı TikTok'da. Və bununla da bütün demək olar ki, Azərbaycanda bir çox adam artıq sizin oğlunuzu tanıyır. Necə oldu oğlunuz döyüşə qatıldı? Ondan öncə hansı xidmətlər oldu? Hərbi yoldaşları var, tanışları vardı. Öz hərbi maşınları verirdi. O maşınlar onlara xidmət eləyirdi. Məsələn, yuyunmaq üçün gətirirdi, üzlərini qırpmaq, mağazin, siqaret, belə şeylərdə xidmət eləyirdi. Kömək eləyirdi. İdarədə buna danışıq elədilər ki, sən işə niyə gəlmirsən? O da dedi ki, müharibəyə getirəm, müharibədə xidmət eləyirəm. Onlar narazılıq eləyəndə Rüfət də getdi, ərzə ilə müraciət elədi ki, məni öz hesabıma məzuniyyət verin. Onlar da götürüb onu 6 aylıq məzuniyyət verdilər. Sonra bunu ayın 3-də Xocalı rayonun hərbi çağırış üzrə idarədən hərbi xidmətə çağırdılar. Çağırdıqda o da ayın 3-də hərbi xidmətə getdi. Ağcabədiyə apardılar, Ağcabəddən Qubatlıya, Qubatlıdan Laçına kimi indi hal-hazırda da Laçındadır. Amma bu tez-tez zəng eləyirdi, uşaqlarla əlaqə saxlayırdı. Soruşurdu ki, bəs mənim əmək haqqımı gətirib verirlər. Biz də dedik, xeyr, vermirlər. O da dedi ki, hərbi komissarlıqdan arayış alın, verin mənim hərbi komissarlıqdan arayış alın, verin idarəyə, qoyun ödəsinlər. Biz də aldıq, verdik, heç bir şey vermədilər. Amma siz bəxt söhbət əsnasında dediniz ki, sizin özünüz də birinci Qarabağ müharibəsində iştirak etmişsiniz və bir çox bölgələrdə döyüş yolu keçmişsiniz. Və hazırda sizin veteranlığınızla bağlı problemlər yaranıb. Bu necə oldu, necə baş verdi, ümumiyyətlə, niyə geliştirmişsiniz bu sənətləri göncədən ki, sizə bu təqaüd verilməyib bu günə qədər? Mən Bu arədə belə deyəcəm ki, mən müraciət eləmişəm. Mən elə bil ki, məhkəməyə, Xocalı rayon məhkəməsinə müraciət elədim. Ərzə ilə yazılı ki, mənim veteranlığıma köməklik göstərsinlər ki, verilsin. Onlar mənim sənətimi baxılmamış dayandırdılar. Dedilər ki, bəs sizin işiniz açıq işdir. Siz hərbi arxivinə müraciət eləyin, sizə arayış versin, təqdim eləsinlər. O üzründən hərbi çağırışa müraciət eləyərsiniz, verərlər. Mən də bunu aldıqda, burada da elə sənətlər hal-hazırda, aldıqda getdim, müraciət elədim, ərzə yazdım hərbi komissarlığa, Bəxtiyar müəllimə ki, mənim veteranlığımı bərpa eləyin, verin. Onlar bana başka bir sənət gətirib, neçənci ildə aldıqları sənəti yazıb qoydular ki, göndərdik hərbi nazirliyinə belə cavab gəldi. Mən də onlara təzədən getdim, ərzəmi istədim. Dedim ki, bəs mənim ərzə ilə müraciət eləmişim, buna bir dəqiq cavab verin. Bunlar da dedilər ki, yox, oradan belə göndəriblər cavab. Bu, hal-hazırda açıq bir sənətdir. Gəncəni də məhkəməsinə müraciət elədim. Gəncənin məhkəməsi də eyni qaydada dedi ki, sizin işiniz açıqdır. Siz arxivə müraciət eləyin. Mən də arxiv sənətini çıxartdım, göstərdim. Dedik,
Gedin hərbi komissarlığınıza müraciət edin. Qoyun versin. Amma hər bir yerə gedirsən deyirlər sizin sənət düzdür. Amma bizim hərbi komissarlıqda deyirlər sənətin düz deyil. Niyə? Hansı sənətim düz deyil başa düşmürəm. Özü də özüm o vaxtı müharibədə fəal olmuşam. Həm Kərəcahan özüm müdafiədə xidmət eləmişəm. Oradan Kərəcahan işğal olandan sonra yenə də Laçının müdafiəsində iştirak eləmişəm uzun müddət. 811, 713, 701-də, 702-də hamısında hərbi xidmətdə olmuşam. Uzun müddət orada xidmət eləmişəm. Heç, bax, o, belə deyək də, döyüş yoldaşlarınızdan sağ olanlar var mı ki, sizə şahitliyirək, həqiqətən də bu adam burada döyüşür? Var, hamısı təsdiqləyir ki, var. Məsələn, bizdən elə yoldaşlar, qardaşlar var ki, alırlar, veteranlıqlarını alıblar. Amma elələri də var ki, elə bil ki, ancaq rüşvət istəyirlər, rüşvətlə güvəkin, bizə veteranlığı rüşvətlə. Mən onu dəfələrlə ona demişəm, mən orada əziyyət çəkəndə, siz mənimlə bir yerdə əziyyət çəkmişsə, mən sizə rüşvət verərəm. Amma orada olmaya-olmaya məndən nəyə görə siz rüşvət istəyirsiniz? Adicə mənim o, şeydə Kərəcanda yüksək dərəcədə qantuz almışam, oradan yüksək döyüşlər keçmişəm. Bütün döyüşlər indi hamısı beynimdə zəbt olunur. Döyüş yolu keçdiyiniz yerlər görmüsünüz, bax hərbi hissələr sayırsınız. Onların peçatları sizin hərbi biletə vurulub mu? Var, hamısı var, var. Ancaq mənlə rüşvət istəyirlər, mən də prinsipə düşürəm. Deyirəm ki, nəyə görə mən həqiqətən də əziyyət çəkmişəm, döyüşmüşəm vətənim uğrunda. Gəlin keçək başqa bir məsələ. Sizin oğlunuzdan başqa bu evdə işləyən var idi mi? Bir dənə özüm işləyirəm. Xocalı Kommunal Birliyində işləyirəm, çalışıram. Uşağı var mı oğlunuzun? Bəli, var. İki qızı var. İki qızı var. Bəli. İndi hal-hazırda o hərbi xidmətdədir və onun uşaqlarına siz baxırsınız. Bəli, mən baxıram. Mən prezidentimizdən müraciət edirəm. Prezidentimizdən xahiş edirəm ki, maa köməklik göstərsinlər. Veteranıma görə də, oğlumun əmək haqqısını alınmağına da görə prezidentimizə Allah canı sağ eləsin. Prezidentimizə xahiş edirəm, maa köməklik göstərsinlər. Sənə əlaqə saxlamaq üçün bir əlaqə nömrəsi verir. 050 602 85 60.